Elini balağın gül balağı. Ne dersen? Yapsan. Bunlar yani xahiş ediblər. Elini balağın çırtıqları. Bu çəkilişlərimiz də var. Ancaq ola bilsin baxılmayıbdır. Elini balağı biraz çırtıq çalsın görək. Çırtıqı nə dərdir? Bəli. Yani nə tələb edirlərsə biz də ona hazırıq. Arxasından da dada baba quş şapalaqsan baba. Ya Allahım al. Söz məndə yoxsa səndə? Məndə boş üstünə deyirəm. Thank you.
Emir Bala, sağ ol. Efendim? Herli anlığından da bu eli bala öpsünün. Bale. Yani... gördüğümüz işler hamısını gördü ama. Allah canlarına sağlık versin. Bizlere... yaxşı kıymet verenlere, ruhlandıranlara... Ha, belki şükür. Qayıtdıq gəldik, öz işimizin arxasındayıq. Allaha qurbanım, Allah Taala nə qədər ömür gün verir, yazı yazan gözə görünməz ilahlar bərgərandı, oruç duaydı, bütün xalqımızın oruçunu, oruç bayramını təbrik edirik, bütün tutulan niyyətlər hamısı qəbul olsun. Allah'a qurban olsun, Allah can sağlığı versin. Ay, mübarə, yenə deyirəm. Gələniz məlumin yaşayış yeri Gəncə şəhəri, iş yerimizdən Miroslar Mədəni Sarayının qapısı, xalqının bağlarının üzünə açıqdır. Dahilərdən nə örgəndiriksə, onu da bir yerdə paylaşırıq, örgəndirik. Emir Bala, sözün qulaqacaq. Emir Bala, Facebook. Səhifəsi var, sağ olsunlar. Daha sənətkarlar, yəni mən ad səhmirəm. Hamısı gözəl kommentari var yazıbdır. Hamısı da Emir Balanın, yəni gələcəyini gözəl nağara ifadçısı görmək istəyirlər. Mən həmkə də deyirəm ki, yəni Emir Balanın hələ isə 12 yaşı yoxdur. Yəni bu 12 yaşı yoxdur, amma belə dahilər hamısı qiymətini verirdi. O, deməkdir, ölkünün ərbə odur, xeyr. Yəni, irəlləmək lazımdır, Emir Bala. O, yəni, sənin bugünkü işinə qiymət verir. Sabahki işin, yəni, özünü doğrultmasan o qiymət kapsini daşağı düşürür. Həlbət ki, mən çox əminəm ki, yalnız irəli, yalnız irəli. Yəni, evləniz müəllimin gördüyü işlər, hazırladığı tələbələr hamısı həmişə irəli olaq, Gəncə basar, hamısı irəlilədir, hamısı da irəliniz məndim tələbələrdir. Mən fəxr edirəm ki, Allah Taala məni bu həyatda nara ifadçısı yaradıqdır. Və xalqımdan da çox razıyam ki, bir müəllim adına layiq görmüşəm, irəliniz müəllim adına layiq görmüşəm. Yəni, bugünkü günə çox şükür, keçirdə bilərsən.